the international community is urging all sides to respect the ceasefire that's in place right now. Well, on Thursday. Sen, indi de gel inşamızı yazıq. Mənim şəhərim. Gəlin sizə mənim şəhərimdən danışım. O şəhərdən ki, onun qədim tarixi, gözəl təbiəti, böyük adamları var. Mənim şəhərimin adı əvvəllər Pənahabad olub. Qarabağ xanı Pənahəli xan qoyub bu şəhərin əsasını. Hamı deyir ki, müharibə getdikcə şiddətlənir. Onlar Şuşaya tərəf gəlirlər və bizi Şuşadan çıxartmaq istəyirlər. Mən isə evimizi, dostlarımı, müəllimlərimi itirmək istəmirəm. Atamdan da nigaranım. Çünki o da müharibədədir. Amma anam deyir ki, atam heç kəsdə müharibə etmir. O cəbhədə bizi və Şuşanı qorumağa çalışır. Mən isə öz gəlinciyimlə hər gün Tanrıya dua edirəm. Həm atam üçün, həm də şəhərim üçün. Allahım, nə olar? Bizi qorun, atamı qorun. Allahım, nə olar, qoyma bizi vətənindən çıxarsınlar. Bəs onlar bizim evimizi dağıdacaqlar. Əgər dağıtsalar, mən bir də şəhərimə hardan baxacam? Axı, Şuşa bizim heyvanımızdan çox qəşəng görünür. Ağlamaq olmaz sən, qorxma. Yaxşı? Görəsən, onlar uşaqları da öldürürlər. Axı, müəllimimiz deyirdi ki, uşaqlar mələkdirlər. Görəsən, mən də məhəlləmizdə öz dostlarımla oyunlar oynaya bilməyəcəm. Mən də dostlarımı görməyəcəm. Mən də bu küçə ilə məktəbə getməyəcəm. Axı, bizim günahımız nə idi? Anam deyir ki, insanlar günah işləyəndə, yəni pis bir iş görəndə Allah onları cəzalandırır. Biz isə öz məhəlləmizdə topla oynayanda Nəriman dayıgilin pəncərəsinin şüşəsini qırmaqdan başqa heç bir pis iş görməmişik. O da səhvən olmuşdu. Bilə-bilə etməmişdi.
Hatırı. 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 Oyan çatmışıq. Nəhayət. Nəhayət ki, min illik intizarım sona çatdı. Sənin üçün bəlkə də 28 il keçdi, Şuşam. Amma mən min ildir ki, gözləyirəm. Mən min ildir ki, həsrət çəkirəm. Min ildir ki, ağlayıram, darıxıram. Hər daşında, kəsəyində uşaqlığımı qoyub getdiyim, uğruna məsumluğumu qurban verdiyim, yaddaşımda tikanların arasında bir gül kimi qalan Şuşam. Mən səndən ayrıldım, amma torpağında ayaqlarım, suyunda dodaqlarım, havanda nəfəsim qaldı. Mən səndən ayrıldım, amma günəşində gülüşüm, buludunda gözyaşım, dağlarında səsim qaldı. Bizi bir-birimizdən zorla aldılar, güclə ayırdılar. İndi viran qalan küçələrində, xarabalığa çevrilən evlərində, dağıdılan kəndlərində mən öz uşaqlığımı inşa edib, səni yenidən Gülüstana çevirəcəyəm. Mən sənin əvvəlki məsum, saf, gözəl qızın olacağım. Əlimdən rəhimsizcə aldıqları arzularımı, xəyallarımı yaşamaq istəyirəm. Gözümü yollarından çəkə bilmədiyim, torpağına bir fidan da əkə bilmədiyim Şuşam. Mən gəldim Şuşam. Bax, bax indi gəlmişəm. Əli boş da deyiləm. Bax, gəlinciyimi də gətirmişəm. Səni çəkdiyim rəsmi də. Başqa əlimdən nə gəlirdi ki, sənə gətirim? Mənim səndə qalan bunca saflığım, bunca xatirəm, bunca doğmam varkən, sənin məndə qalan bir hicranım var. Onu da elə burada, bu torpağa bastırıb sənə qovuşmağın xoşbəxtliyi ilə yaşamaq istəyirəm. Yaşamaq istəyirəm yenidən uşaqlığımı. Yaşamaq istəyirəm yenidən gəncliyimi. Cavanlığımı. Doya doya yaşamaq istəyirəm, yaşaya bilmədiklərimi. 28 il əvvəl bax burada, bu eyvanda, bu günəşin şəfəqləri altında sənin rəsmini çəkmişdim. Mən həmin qızam, xatirəyəm, 12 yaşlı xatirə. Məni xatırlayırsan? Burdan başlamışdı hər şey, bu eyvandan. Bütün intizarım, bu bitmək bilməyən ayrılığımız. Burdan başlamışdı. Mən indi hər şeyin bitdiyi və yenidən başladığı yerdəyəm. Biz qayıtdıq, qayıdırıq.